olun Gəlmət bəy. Əvvəla 19 oktyabr mitinqi yeni bir qüvvələr nisbəti yaratdı ölkədə. Status quo-nu dəyişdi. Əvvəllər ki, belə söhbətlər vardı. İlham Əliyev çox rahatlıqla gedib Avropa Şurasında, başqa yerlərdə danışırdı ki, bizdə sərbəst toplaşma azadlığı var, amma müxalifətin dalınca heç kim gəlmir, 1000 nəfər adam olurlar, müxalifət liderinin qohum əqrəbəsidir gələnlər. Bu söhbətlər tam olaraq bitdi. 19 yanvar bu işə böyük zərbə vurmuşdu. Amma 19 oktyabr artıq ölkədə müxalifət varmı, müxalifət güclüdürmü, bu söhbətlərə nöqtə qoydu. Heç kim artıq deyə bilməz ki, bir ölkədə ki, hansısa bir inqilabi şuarla yox hələ, sadəcə seçki islahatı, uşaq pulu, Qarabağ və bu kimi şuarlarla şəhərin mərkəzində təyin olunmuş miting, bütün maniyələrdən sonra yolların bağlanması, əvvəlcədən həbslər, təhdidlər, bütün bunlardan sonra 10 minin üzərində insan toplayırsan və hökumət məcbur olub, ictimai nəqliyyatı, metronu belə bağlayırsa, şəhərin mərkəzində interneti, hətta mobil telefonları belə qapadırsa, bu qədər bir panikaya düşürsə, hansı ki bu yalnız biz görmüşük ki, dünyada hansısa bir inqilabi situasiyalarda olur. Bundan sonra durub necə deyəcək ki, Azərbaycanda ciddi, güclü müxalifət yoxdur. Əgər bu müxalifət yetərincə güclü deyilsə, nədən qorxmuşdunuz? Nədən ötürü idi bu qədər fövqəladə tədbirlər? Bu 10 minin üzərində polisin səfərbər olunmağı, sadaladığım tədbirlərin görülməsi. Deməli, artıq bu yeni bir situasiyadır. Ölkədəki qüvvələr nisbəti dəyişdi, əvvəllər olmuş. 2019-cu ilin 19 yanvarı və 19 oktyabrı bu işə nöqtəni qoydu ki, bəli, hələ də Azərbaycandakı müxalifət, Azərbaycan hakimiyyətini xalqla hesablaşmağa vadar edə bilmir, amma artıq o yetərincə güclü bir qüvvədir. Hökumətə çox ciddi qorxu, narahatçılıq yaşadır və Azərbaycan xalqı bir az da yaxşı təşkilatlansa, bir az da yaxşı şəbəkələşsə, artıq elə bir qüvvəyə çevrilər ki, hakimiyyət məcbur olar o qüvvənin iradəsi ilə hesablaşmağa. Bax, birinci nəticə bundan ibarətdir. İkincisi, 19 oktyabr mitingi uzun illərdən sonra Azərbaycan hakimiyyətini dünyanın diqqətinə gətirir. Dünyanın, bilirsiniz, problemləri çoxdur. Dünyada o qədər problemlər var ki, onların fonunda Azərbaycandakı hüquqların məhdudlaşdırılması hər gün yada düşmür. Ancaq məhz 19 oktyabr mitingi Reuters-in, Associated Press-in, Bloomberg-in, Euronews-un, Guardian-ın, Independent-in və başqa çoxsaylı dünya mətbuatının bu barədə paylaşımlarından, yazılarından, məqalələrindən sonra ABŞ-ın Azərbaycandakı səfirliyi, Avropa Birliyi, Avropa Şurası, Human Rights Watch, Freedom House və bir çox başqa təşkilatlar Azərbaycanda sərbəst toplaşma azadlığını yenidən gündəmə gətirdi. Polis zorakılığını, işgəncələri yenidən gündəmə gətirdi. Yenidən dünyanın gündəmi oldu ki, Azərbaycanda avtoritar bir və zorakı bir hakimiyyət var. Yəni, Azərbaycan hakimiyyətinin yenidən olduqca agresiv bir hakimiyyət olduğu dünyanın gündəminə gəldi. Azərbaycanda hüquqları pozan şəxslərə qarşı sanksiyaların tətbiq olunması dünyanın gündəminə gəldi və bu proses daha bir nəticəni onda doğurdu ki, Azərbaycan cəmiyyətini çox ciddi şəkildə səfərbər etdi. Baxın, ölkənin daxilində, müxalifət daxilində demək olar ki, təmərküzləşmə, əməkdaşlıq mövqeylərinin güclənməsi müşahidə olundu. Kənarda, siz bu işi andın sədri olaraq daha yaxşı bilirsiniz, Avropada, dünyanın hər yerində yaşayan Azərbaycanlılar daha yaxşı təşkilatlanmağa başladılar. Səhv etmirəmsə, elə Avropada 7-8 tədbir keçirilib, etiraz aksiyası keçirilib 19 oktyabrdan sonra. Elə ən böyüklərindən biri, səhv etmirəmsə, 29 noyabrda Berlində nəzərdə tutulur. Bu proses tamam eləyir. Bu gündə Almaniyada müxtəlif şəhərlərdə aksiya Azərbaycan səfirliyinin önündə. Çox gözəl. Deməli, çoxsaylı belə tədbirlər keçirilir və keçiriləcək. Deməli, Azərbaycanın mühacirəti daha yaxşı təşkilatlanır. Ölkənin daxilində demokratik qüvvələrin arasında həmrəylik artır. Sosial şəbəkələrdə Azərbaycan hakimiyyətinin zorakılığına qarşı ictimai müqavimət güclənir. Bu da 19 oktyabr mitinginin nəticələrinin sırasındadır. 19 oktyabr mitingi Azərbaycan hökumətinin çoxdan hazırladığı, əlində bir xüsusi vasitə kimi nəzərdə tutduğu
güya bu islahat imitasiyasıyla bağlı bütün maskaları yırtdı. Yani bilirsiniz ki, bir xeyli sayda qocalmış məmurlar, hansılar şonsuz da getməliydilər, bu günlərdə məhz 19 oktyabrın yarattığı bu hiddəti, qəzəbi soyutmaq üçün məhz bu günlərdə onlar qurban verildi, islahat imitasiyası edildi, amma Azərbaycan xalqı qəbul etmədi. 19 oktyabrda gördüyü o kütləvi polis zorakılığından sonra qəbul etmədi. 19 oktyabrda hökumət bu çılpaq, çobud zorakılığı ortaya qoymaqla Azərbaycan polisinə, onu xalqa qarşı istifadə etmək istəyir. Onun özünə böyük zərbə vurdu. Bu məsələdə əlbəttə mətbuat orqanlarının böyük rolu oldu. Xüsusi qəddarlıq göstərən şəxslərin cəmiyyətə tanıtdırılması öz işini gördü. Sizin elə proqramlarınızdan mən eşitdim ki, 300-dən artıq, 400 nəfərə qədər Daxili İşlər Nazirliyinin sıralarını insanlar tərk edib. Bəli, Azərbaycan hakimiyyəti hər kəsdən kəsir boğazından polisin ştatını artırır, çevik polis alayına yeni qəbullar eləyir, amma insanlar həm də oranı tərk edir. Artıq vətəndaşla qarşı durma istəmir. Hansı uşaq istəyər ki, onun atasını bütün küllü aləm həm vətənlərini döyən qəddar biri kimi tanısın? Hansı valideyn istəyər ki, onun övladının haqqında qonşular, qohumlar düşünsünlər ki, o niyə xalqa qənim kəsilib ki? Kim istəyər ki, onun ailə üzvü, onun sevdiyi adamın xalqa qarşı qəddarlıq səhnələri sosial şəbəkələrdə yayılsın? Ona görə də bu polisin özünü də düşündürür. Mən bilirəm ki, orada çox az saylı adamlar bu qəddarlığı edirlər. Böyük əksəriyyət bizim həm vətənlərimizdir, bizim qohumlarımızdır. Onlar da bizim soydaşlarımızdır. Onlar istəmirlər ki, onları xalqla üz-üzə qoyulsun. Və bu mənada əslində bu çobud gücün tətbiqi hökumətin o sövkəndiyi gücü də aşındırdı xeyli dərəcədə. Bütövlükdən 19 oktyabr xalqın özünə inamını artırdı. Hamı özünə sual verdi ki, istər-istəməz. Bu barədə hamı düşündü. Düşünməyənlər varsa da bundan sonra düşünsünlər. Yaxşı, doğrudan da polis kifayət qədər sərt oldu. Yollar bağlanmışdı, metro bağlanmışdı. Amma hətta bu şəraitdə də axı biz həmin günü 50 min, 100 min adam olsaydıq, mütləq bizimlə hesablaşardılar. Bax, ən azı bu uşaq pulu məsələsində geri addım atardı hökumət. Sərbəst toplaşma azadlığı ilə bağlı bizə mütləq əlavə meydan təklif edərdi. Bir anlıq təsəvvürünüzə gətirin. Şəhərin mərkəzində küçələr doludur. O küçəni bağlayıblar, arxa küçəsi doludur. Bu bağı bağlayıblar, arxa küçəsi doludur. Hər yerdə insanlar böyük qələbəlik yaradıblar və bu vəziyyətdə hökumətin xalqla hesablaşmaqdan başqa hansı vasitəsi qalacaqda? Xüsusən də əgər biz dinciksə, əliqalınıqsa, bütün dünyaya nümunə göstəririksə, dinc nümunənin ən klassik nümunəsini göstəririksə, biz çox olacağımız təqdirdə hökumət bizimlə mütləq bu xalqla hesablaşacaq. Ona görə hesab edirəm ki, 19 oktyabrın ən mühüm nəticələrindən biri də bundan ibarət oldu. Təşəkkürlər, Əli bəy. Deməli, bu 19 oktyabr mitingindən sonra iki dəfə aksiya cəhd oldu. Siz 2 noyabr mitingini təxirə saldınız, Milli Şura. Ondan sonra Qurban Məmmədov və AXH 2 noyabr mitingini keçirəcəyini bəyan elədi. 2 gün ərzində də kampaniya aparıb çox saylı çağırışlar elədilər. Ancaq nəticə etiraf edeyim ki, hətta mənim üçün də gözlənilməz oldu, çox təəccüblü oldu. Prinsipcə, mən bilirdim ki, Qurban Məmmədovun çağırışı ilə böyük kütlələr meydana çıxmaz, ancaq miting çağırışının hətta 20-30 nəfəri də səfərbər etməməsi mənim gözlədiyimdən də aşağı nəticə idi. Əslində, bir siyasi qüvvə üçün və yaxud bir siyasi təşəbbüs və yaxud siyasi iddia üçün bu fiyasko idi, iflas idi. Ancaq mənim bu mövzuya toxunmağımın məqsədi başqadır. Demək, Müsavat Partiyasının 12 noyabr piket cəhdi də laf etiraf eləsəm, məni biraz təəccübləndirdi. Təbii ki, polis zorakılığının səviyyəsini də piketdən əvvəl onlarla müsavatçının saxlanılmasını da bilirəm. Amma əlbəttə, adam istəyərdi ki, müsavatın piket cəhdində də daha çox adam iştirak edəydi. Bu da olmadı və məlum oldu ki, kimin bəyənib bəyənməməyindən asılı olmayaraq, bugün ölkədə ciddi hökumətə qorxu yaşadacaq etiraz aksiyalarını yalnız bir təşkilat, Milli Şura və Xalq Cəbhəsinin birliyi təşkil edə bilir. Əli bəy, bu nəticələr sizə nə deyir? Milli Şura rəhbərliyi özü üçün bu aksiya təşəbbüslərindən hansı nəticələri çıxardır? Mən açıq bunu deyim, Qənimət bəy, bir neçə dəfə efirdən demişəm. Ölkədəki vəziyyət elədir ki, biz maraqlıyıq. Kənarda da ciddi müxalif qurumları olsun,
ve biz onlarla hansısa bir formadasa işbirliği tapıp gücümüze güç qataq. Biz əlimizdən gələni eləyirik. Meydanda olan az çox real mübarizə aparan hər kəslə də əməkdaşlıq axtarırıq. Amma bundan əvvəl bir proqramda da demişdim. Çox təəssüf ki, ölkədə elə bir Milli Şuradan kənarda qüvvə yoxdur ki, onunla birlik, onunla güclərin birləşdirilməsi doğrudan da hakimiyyətdə xalqın iradəsini qəbul etdirməyə yetəcək qədər bir güc yaratsın. Doğrudan da indiki vəziyyəti kökündən dəyişsin. Ona görə də bunu açıq danışmaq lazımdır xalqımızla. Ümid qalıb bugün bu mübarizənin önündə olan qüvvələrlə xalqın birliyinə. Xalq özü özünə arxayın olmalıdır. Özü prosesə ciddi şəkildə qoşulmalıdır. Bax, buradan çıxan birinci nəticə bundan ibarətdir. Mən çox istəyirəm ki, Milli Şuradan kənarda da real qüvvələr olsun və hər bir real qüvvə ilə xalqımız da görür ki, bəzən hətta bizə qarşı müəyyən hücumlarla haqlı, haqsız olur, hücumlarla da müşahidə olunsa, biz hansısa bir əməkdaşlıq, iş birliyi qurmaqda maraqlıyıq. Amma çox təəssüf ki, ölkədəki vəziyyəti, bax, Milli Şuranın 19 yanvar, 19 oktyabr mitinglərinin yaratdığı yeni status quo-dan daha növbəti bir pilləyə qaldıracaq, elə bir qüvvə qalmayıb ki, onunla birlik onu yaratsın. Yalnız xalqın prosesə qoşulması yarada bilər və bu mənada əslində, məsələn, mən istəyərdim ki, münasibətindən asılı olmayaraq, təbii ki, o qüvvələrə mənim münasibətim eyni deyil, Musavatın piketinə dəstəyimizi də ifadə eləmişdik. Mən istəyərdim, hətta bizi ilə münasibətim xoş olmayan, çox vaxt müxalifətdə müxalifətçilik eləyən qüvvələrin də heç olmasa çağırışı ilə kimlərsə çıxsın meydana, insanlar daha fəal olsunlar. Amma təəssüf ki, bu olmadı və bu bir, belə deyək, xoşa gəlməsə də bir reallıqdır. Və buradan çıxan nəticə əsas bu olmalıdır ki, yalnız xalqımız, ümid yalnız xalqımızın kütləvi şəkildə öz taleyinə sahib çıxması olmalıdır.